Naxçıvan şəhər körpələr evi və ailələrə dəstək mərkəzində qarşıdan gələn bayramlar qeyd olunub. Bu münasibətlə keçirilən tədbirdə Naxçıvan Muxtar Respublikası Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Ramilə Seyidova və Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Nicat Babayev çıxış edərək, Muxtar Respublikada uşaqlara göstərilən dövlət qayğısından danışıb, uşaqlara qarşıdan gələn bayramlar münasibəti ilə təbrik ediblər. Naxçıvan Şəhər Körpələr Evi və Ailələrə Dəstək Mərkəzinin direktoru Rəsmiyə Xasiyeva uşaqlara göstərilən qayğıya görə mərkəzin kollektivi və valideynlər adından dövlətimizə minnətdarlığını bildirib. Sonra uşaqlara hədiyyələr verilib. Tədbirdə mərkəzin uşaqları ilə birgə Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyinin gözdən əlil uşaqlar üçün xüsusi ibtidai məktəbində təhsil alan uşaqlar da iştirak edib. Tədbirin bədii hissəsində Naxçıvan Dövlət Kukla Teatrının aktyorlarının ifasındakı səhnəcilər göstərdi. Şaxta baba və qarqızın gəlişi uşaqların sevincinə səbəb olub. Həmçinin Naxçıvan Şəhər Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzinin mahnı və rəqs qrupu da maraqlı ifalar ediblər. Mədinə Rəhimli xanım, Rüstəmzadə, Rahib Bağırov, Xəbərlər.